dekabrda Azərbaycan HR Institute tərəfindən HR Network Azərbaycan platforması məzunların təltif olunması ilə bağlı tədbir keçirib. Yeni Çağız xəbər verir ki, tədbirdə çıxış edən Azərbaycan HR Institute-unun təsisçisi və direktoru Emur Hüseynov insan resursları üzrə peşəkar kadr hazırlığının önəmi və ölkəmizdə bu sahəyə xüsusi diqqətin olduğunu vurğulayıb. Tədbirdə çıxış edən peşə təhsili üzrə Dövlət Agentliyinin direktor vəzifəsini müvəqqəti icra edən direktor müavini Ceyhun Kərəmov bildirib ki, Azərbaycan HR Institute-unun cari fəaliyyətini yüksək qiymətləndirir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Əbülfət Məhərrəmov isə öz növbəsində əmək məcəlləsində dəyişikliklər edilməsi haqqında yeni qanun layihəsi, həmçinin əmək və məşğulluq, sosial təminat sahələrində aparılan islahatlar barədə məlumat verib. HR sertifikasiya hazırlığı üzrə beynəlxalq dərəcəli instruktor Minarə İsmailova tədbirdə çıxış edərək, Azərbaycan HR Institute tərəfindən ölkəmizə təşkil olunan 4 əsas qlobal sertifikasiya hazırlığı proqramları haqqında məlumat verib. Tədbirdə iştirak edən 50-dən çox işe götürən müəssisənin insan resursları rəhbərlərinin rəy və təklifləri dinlənilib, qarşılıqlı fikir mübadiləsi aparılıb.